Salam, xoş gördük hər biriniz, hörmətli müəllimlər və müəllimliyə namizəd olan şəxslər. Təhsil institutunun keçirdiyi onlayn sınaq imtihanı, yəni sertifikasiya üçün onlayn sınaq imtihanının bəzi suallarına aydınlıq gətirəcəm. Bunlar, bu suallar filologiya üzrə metodika suallardır, 10 sualdır. Sualların hansı civarda düşdüyünə nəzər yetirəcək, amma onu deyim ki, suallar çox da qorxulacaq səviyyədə deyildi. Yəni, asan suallar və o belə orta suallar idi. Çox gəliz, belə şiddətli şəkildə ağır suallar yox idi. Ona görə də normal hazırlaşacaq adamları düşünürəm ki, yaxşı yazacağı inşallah ki, olacaq. Və burada bir də ixtisas suallarına da mən nəzər yetirmişim. İxtisas suallar da kifayət qədər yaxşıdır. Yəni düşünürəm ki, ixtisas suallarını da biraz insaflı hazırlayıblar. Və hər kəsə də mən uğurlar arzu edirəm. Başlayaq sualların izahına. Birinci sualda deyir ki, səhvlər üzərində iş apararkən şagird müəllimdən səhvlərin izahını soruşduqda müəllim şagirdə yönləndirici suallar verir və səhvini özünün müəyyənləşdirməsinə şərait yaradır. Bu fəaliyyət də müəllimin məqsədi barədə deyilən fikirlərdən hansı doğrudur. Müəllim çalışır ki, burada sualı birbaşa özü cavablandırmasın, şagirdin özünün cavablandırmasına nail olsun. Bu düzgün metoddur. Sual cavablama strategiyalarında bu haqda biz danışırıq ki, yəni şagirdin sualını birbaşa cavablamayaraq onu hər hansı bir resursa yönəldə bilərik və yaxud özünün sualı cavabı verməsinə imkan yarada bilərik. Təbii ki, sualı özünə yönəldəndə çalışmaq lazımdır ki, sualı olduğu kimi ona verməyə. Çünki şagird zaten bu sualı bilmədiyinə görə müəllimdən soruşur və müəllim ona yönləndirici scaffolding eləyir və onun vasitəsilə şagirdin cavabı tapmasına imkan yaradır. Baxaq görə hansı doğrudur? Yəni burada vəziyyət odur ki, səhvlər üzərində iş apararkən şagird müəllimə səhvin izahını soruşduqda müəllim şagirdə yönləndirici sual verir və səhvini özünün müəyyənləşdirməsi imkan yaradır. Müəllim şagirdin sağlam mənə psixoloji mühiti öyrənməsini təmin etməyə çalışır. Bu belə bir məsələ yoxdur. Burada bir dəstəkləyici mühit, belə bir situasiya deyil. Müəllimin yönəldici sual verməsi şagirdə özünü qiymətləmə bacarığını formalaşdırır. Xeyr, yəni müəllimin məqsədi burada fərqlidir axı. Burada müəllimin məqsədi şagirdin sualını özünün tapmasıdır. Cavabı özünün tapmasıdır. C. Şagirdin öz səhvini düzəltməyə şərait yaratmaqla düzgün nəticəyə çatmasına və daha çox öyrənməsinə şərait yaradır. C. Uyğun variantdır, uyğun cavabdır. Çünki həqiqətən də müəllim şagirdi yönləndirib və özünün cavabını tapmasına imkan yarada bilir. Doğru fikir olar. Gələcəkdə öyrənmə prosesində əhəmiyyətli olduğu üçün müəllim şagirdin deklarativ biliklərini möhkəmləndirməyə çalışır. Burada axı biz biliklə bağlı hər hansı bir məsələni demirik. Burada axı biz vurğulamırıq ki, şagird hər hansı bir bilik növünü inkişaf etdirir. Burada belə bir məqam vurğulanmır. Ona görə də D variantı da yanlışdır. Daha sonra nəzər yetirək şagirdin yaradıcı təfəkkürünü inkişaf etdirir. Belə bir situasiya, belə bir məqam yoxdur. Bu situasiya da çünki yaradıcı düşüncə ilə bağlıdır. Burada sadəcə olan sualın şagirdin özü tərəfindən cavablandırılmasına nail olan müəllim görürük və doğru cavabımız oldu burada. C-dəki fikir işarələyəcəm belə üstündə. Sonra gəldik biz ikinci sualımıza. İkinci sualımız nə deyir? Verilənlərdən biri konstruktiv rəy deyil. Konstruktiv rəy bilirik ki, şagirdi inkişaf aparan və şagirdə yol göstərən, istiqamət verən, şagirdin nədə səhv etdiyini və bu səhvini necə aradan qaldıra bildiyini göstərməlidir. Yəni, bir növbəsə ki, şagirdin olduğu vəziyyəti təsvir eləməlidir, göstərməlidir. Və biz bu əsasda da şagirdin o boşluqlarını görürük və bu boşluqları nəzərdən qaldıracağımızla bağlı şagirdə nədə diqqətli olmasını və nəyə daha çox diqqət ayırmasını və nəyin üzərində işləməli olduğunu ona göstərmiş oluruq. Bu düzgün strategiyadır, rəy vermək. Rəy də əlavə olaraq deyim ki, formativ qiymətləndirmənin əsas komponentlərindən biridir. Hətta deyək ki, rəy ilə biz formativ qiymətləndirmədə rəyi çox vacib hesab edirik.
Baxaq A variantına. Sən cavablarını akademik cəhətdən yaxşı əsaslandırırsan, lakin həyatda nümunə gətirməkdə çətinlik çəkirsən. Çalış ki, oxuduğun informasiyanı həyatla əlaqələndirəsən, onda daha yaxşı nəticə əldə edə bilərsən. Gördüyümüz kimi, bu rəy konkret düzgün rəydir, effektiv rəy hesab olunur. Niyə görə? Çünki bu rəy şagirdə yol göstərən rəy hesab olunur. Bu rəylə bağlı bunu deyə bilərik ki, şagirdin etdiyi vəziyyəti də təsvir edir, göstərir və bunu necə aradan qaldıracağı ilə də bağlı yol da göstərmiş olur. Buna görə konstruktiv, yəni etdiyi rəy sayılır. B variantında nə deyir? Sualı ən doğru cavabı sən verdin. Verdiyin cavab ətraflı və anlaşıqlı idi. Sinif yoldaşlarının üçün də faydalı oldu. Gələcəkdə də məsələlərə bu şəkildə yanaş. Bu fikirlər gəlindi, gətiriləyək. Doğru cavabı, ən doğru cavabı sən verdin. Verdiyin cavabı saxlayıram hələ ki. C-yə baxaq. Komanda işində əməkdaşlığın yaxşıdır. Vurğuluyor şagirdin yaxşı tərəfini. Yoldaşlarını sona qədər dinləyirsən, lazım gəldikdə kömək edirsən, bir az səs tonunu idarə etməyə, öyrənməyə ehtiyac var. Bəzən çox ucadan danışırsan, buna diqqət elə. Gördüyümüz kimi burada da şagirdin fəaliyyəti göstərilir və onu necə düzəldəcəyi ilə bağlı, şagirdə bununla bağlı fikir bildirilir. Doğru rəydir, konstruktivdir bu rəydə. Baxıram D variantına. Səfəvilər dövləti haqqında ətraflı məlumat verdin, lakin hadisənin ardıcıllığını bəzən pozdun. Nitkini təşkil edərkən xronologiya və səbəb nəticə əlaqələrinə diqqət yetir. Gördüyünüz kimi burada D variantı demək ki, doğru variantdır. Çünki şagirdin nəyi yaxşı və nəyi pis elədiyi haqqında məlumat verməyi bacaran bir rəy hesab olunur. Ona görə bu rəy effektiv sayıla bilər, yəni effektiv rəy hesab oluna bilər. Doğrudur bu fikirdə. Deməli, növbəti nəzər yetirək E-yə, aferin, hərflər düzgün yazırsan, biraz maili hərflər çəkməkdə çətinlik çəkirsən, bunun üzərində işlə və çoxlu məşq elə. Bu da şagirdə yol istiqamət göstərdiyinə görə konstruktiv rəy sayılır. B-yə qayıdaq, aferin. Sualı ən doğru cavabı sən verdin. Burada əvvəla bu hissəsi ilə yanlışdır. Niyə görə ki? Çünki ən doğru cavabı sən verdin deməklə müəllim digər şagirdlərin yəni cavabı düzgün vermədiyini sanki demiş olur. Verdiyin cavab ətraflı və anlaşıqlı idi. Sinif yoldaşların üçün də faydalı oldu. Yəni sanki şagirdi digər şagirdlərə bir nümunə göstərmiş olur burada müəllim. Gələcəkdə məsələlərə bu şəkildə yanaş. Yəni necə yanaşsın, bu konkret deyil. Yəni burada hansı sualdan söhbət gedir, hansı mövzudan söhbət gedir, şagirdin fəaliyyəti tam olaraq təsvir edilməyibdir bu rəydə və onun necə istiqamət vermək lazım olduğu da göstərilməyibdir. Ona görə B variantı verilən rəy konstruktiv, yəni inkişafa yönəlik rəy sayılması da uyğun olmaz. Nəzərdə yetirək üçüncü suala. Müəllim şagirdlərdə dinləyib anlama, nəticə çıxarma, ümumiləşdirmə, sual tərtib etmə, fikir əsaslandırma kimi yumşaq bacarıqları eyni anda inkişaf etdirmək istəyir. O zaman hansı üsulundan istifadə etməsi səmərəli olar. Mən buradakı bacarıqlara diqqət çəkmək istəyirəm. Dinləyib anlama, nəticə çıxarma, ümumiləşdirmə, sual tərtib etmə, fikir əsaslandırma. Əvvəla fikrin əsaslandırma məsələsi daha çox debatla səsləşir, debata uyğun gəlir. Düzdür, burada digər üsullarda da belə-belə elementlər ola bilər, amma BİB bura aid deyil. BİB-də biz bilirik ki, BİB vasitəsilə müəllim şagirdləri diaqnostik qiymətləndirməsini apara bilir və eyni zamanda şagirdin köhnə və yeni biliklərini əlaqələndirməyə bacarır. Beyin həmləsi üsullar hansı bir problemə həll yolları tapmaq, şagirdlərin divergent düşünməsini, yəni çox şaxəli düşünməsini təmin eləmək, yeni həll yolları tapmağa imkan yaradır. Klaster metodu ümumiyyətlə biz bilirik ki, bilikləri sistemləşdirmək və köhnə bilikləri aktivləşdirmək, aktuallaşdırmaq üçün istifadə olunur. Debat metodu burada alternativ, uyğun variantdır. Niyə görə? Çünki dinləyib anlama da var. Çünki debatda biz bilirik ki, qarşı tərəflər olur və onlar bir-birlərini sona qədər dinləməyə bacarmalıdırlar. Və dinləyib də nəticə çıxarma bacarığı var. Nəticə çıxarma bacarığını da debatda görmək olur. Ümumiləşdirmə bacarığını görə bilərik. Çünki fikirlərin ümumiləşdirilməsi debatda eyni zamanda bəzi qarşı tərəfin fikirlərinə rəy verməkdən ötürü, münasibət bildirməkdən ötürü ümumiləşdirmə bacarığı tələb olunur. Sual vermə çarpaz suallar verilir debatda, yəni belə bir round da var.
sual tərtib etməyə, bu demək ki doğrudur, əfəli sual tərtib etməyə başqa üsullarda da biz boğuluyuruq. Bunu bir böyə aid eləyə bilirik, bunu kiçikdir aid eləyə bilirik, bunu biz eyni zamanda debata aid eləyə bilirik, məhkümən metoduna aid eləyə bilirik, yəni və s. metodlarda var bu, amma buradakı təbii ki bütün bacarıqları nəzər alaraq biz cavaba baxmalıyıq, ona görə debatdır. Fikir əsaslandırma bacarığı var mı? Fikir əsaslandırma bacarığı zaten var idi, bunu qayaqlarında vurguladım. 4-11-2H üsulu haqqında isə bunu demək olmaz. Doğru cavabımız olacaq, 3-də B variantı. Sonra 4-cü suala nəzər yetirək, yanlış fikri müəyyənləşdirin. Müəllim gündəlik planlaşmada diferensial yanaşmanı təmin edən tapşırıqları əvvəlcədən müəyyənləşdirməlidir. Bu fikir doğru fikirdirmi? Bəli, doğru fikirdir. Çünki diferensiallıq dedikdə şagirdlərin müxtəlifliyini nəzərə almaq nəzərdə tutulur. Yəni şagird müxtəlifliyini nəzərə almaq təklif edilir burada. Bu demək ki, necə fikirdə doğru fikirdir. Tapşırıqlar hazırlanda təbii ki, müəllim bərabərliyi təmin etməyə bacarmalıdır. Sonra müəllim təlim nəticəsinə uyğun olaraq sinif fəaliyyətlərini bütün sinif kiçik qruplar və ya fərdi formada olacağına əvvəlcədən qərar verməlidir. Bu doğru variantdır. Doğru fikirdir bu da. Dərsin planlaşmasında öyrənmə fəaliyyətləri dərsin son məqsədi deyil, ona çatmaq üçün yerinə yetirilən tapşırıq və görülən işlərdir. Bəli, bu doğru variantdır. Niyə görə? Çünki dərsin planlaşmasında öyrənmə fəaliyyətləri dərsin son məqsədi deyil, yəni. Dərsin son məqsədi dərsin təlim nəticəsidir və o alt standart əsasında müəyyənləşdirilir. Öyrənmə fəaliyyətləri isə məhz o məqsədə, o təlim nəticəsinə çatmaqdan ötürü həyata keçirdiyimiz strategiyalardır, üsullardır, metodlardır və görülən işlərdir sinifdəki. Budur, cəvalarında problemimiz yoxdur. Sonra nəzər yetirək biz burada deyə, dərsin planlaşmasında öyrənmə fəaliyyəti təlim nəticələrinə və qiymətlərinə meyarlarına xidmət etməlidir. Biz geriyə planlama dərslərində deyirik ki, təlim nəticələri əsasdır, sinifdə ediləcək bütün fəaliyyətlər hər biri təlim nəticələrinə uyğun olmalıdır, həm qiymətləndirmə, həm də öyrənmə fəaliyyətləri təlim nəticələrinin reallaşmasına təmin eləmək üçün müəyyənləşdirilir. Və qiymətləndirməni də təlim nəticəsinə uyğun edirik. Eyni zamanda öyrənmə fəaliyyətlərində öyrənmə fəaliyyəti təlim nəticəsinə uyğun olur. Amma bir şey də unutmayaq ki, təlim nəticəsinin əsasında qiymətləndirmə meyarları hazırlanır. Biz bunu rubrikdə bildiririk. Rubriklər hazırlananda da. Təbii ki, şagirdə biz rubriki bildirəndə şagird özü də bilir ki, dərs ərzində necə fəaliyyət göstərməlidir. Ona görə də seçiləcək üsulları, metodları bir az da qiymətləndirmə meyarlarına da yansıtmaq lazımdır. O zaman bu fikir doğru fikir olacaq. Demək ki, deyilə doğrudur. Bir dərs üçün müəyyənləşdirilən təlim nəticəsinin çox ümumi olması, bir çox fəaliyyətlərin məqsədləşdirilməsi daha məqsədə uyğundur. Təlim nəticələrinin çıxarılması zamanı SMART metodu keçərlidir. SMART nədir? SMART şagirdlərin şagirdlər üçün gündəlik təlim nəticələrini çıxardanda orada işə spesifiklik, xüsusilik qatır və daha dəqiq, aydın şəkildə təlim nəticəsinin müəyyənləşdirilməsinə imkan yaradır. Ona görə də burada təlim nəticələri ümumi olması fikirdir və bir neçə fəaliyyət əks olunmalıdır. Xeyr, onda heç spesifiklik olmaz. Bir neçə fəaliyyətin olması yox, yalnız bir təlim nəticəsinin bir fəaliyyət öz əksini tapa bilər. Ona görə də 4-cü sualımızın cavabı nə olacaq? E variantı olacaq. 5-ci sual. Azərbaycan dili dərsində zərərli vərdişlərin insan orqanizminə təsiri mətni üzərində iş gedir. Burada gəlin bir şey əvvəlcə diqqətimizdə saxlayaq. Azərbaycan dili dərsində zərərli vərdişlərin insan orqanizminə təsiri. Təbii ki, burada zərərli vərdişlər insan orqanizminə təsiri məsələsi biraz təbii ki, həyatla bağlı olan bir nümunədir. Zərərli iş gedir, şagirdə təqdim etmə bacarığı formalaşdırmaq üçün müəllim şagirdləri qruplara bölür və növbəti dərs onlara zərərli vərdişlərdən uzaqlaşma yollarını əksilətdirən elektron təqdimat hazırlamağı tapşırır. Ən azından burada elektron təqdimat hazırlamağı şagirdlərə tapşırırsa, şagirdlərin müəyyən qədər burada informatika savadı da olmalıdır, informatika bilikləri də olmalıdır. Bunu hazırlamaqdan ötürü biz burada fikir versək, görərik ki, şagirddən həm fənlər üstü inteqrasiya, eyni zamanda fənlər arası inteqrasiyanı müşahidə edilmək olur, yəni fən üstü və eyni zamanda
deyək ki, fənlər arası inteqrasiyanın elementlərini burada görmək olur. Doğru cavabımızda C variantıdır. 5-də. 6-cı sual. İki şagird arasında konflikt yaranmışdır. Şagirdlərdən birinin valideyni tələb edir ki, digər şagird sinifdən çıxarılsın. Bu situasiyada müəllimin atdığı hansı addım doğru hesab edilər? Əvvəla burada bir şey unutmayın ki, şagird arasında konflikt yaranıbsa, valideynin bunu tələb edilməsi o deməkdir ki, o şagirdi məktəbdən qovmaq lazımdır. Valideyn təbii ki, əsəbləşib belə bir reaksiyalar verə bilər, emosiyalarına hakim ola bilməz, amma müəllim bunu başa düşməyə çalışmalıdır və variantımızda da belə bir şey görəcəyindir. Aya baxaq, müəllim ümumi valideyn icrası keçirir və problemi hamı ilə birlikdə həll etməyə çalışır. Çünki ümumi valideyn icrasının keçirilməsi tamam olsun, amma belə problemləri ümumi valideyn icrasında müzakirə etmək məqsədə uyğun deyil. Bunu valideynin özü ilə təklikdə söhbət apararaq demək daha məqsədə uyğun hesab olunur. B. Özü problem həllinə çalışmadan şagirdləri də onların valideynləri direktor yanına aparır. Bu doğru metod deyil. C. Şagirdlərin problemi bütün sinif şagirdlərlə müzakirə edilir. Bu doğru metod sayılmır. Çünki şagird arasında konflikt yaranır. Valideynlə burada məsələ var. Yəni, məsələ valideynlə münasibəti biz aydınlaşdırmalıyıq. D. Müəllim şagirdin sinifdən çıxarılmasını tələb edən valideyni fərdi şəkildə danışır. Bax, ümumi valideyn icrasında dedim ki, fərdi təklikdə deməlidir, deyir. Onunla söhbət aparır, onu sona qədər dinləyir. Onunla empatiya hissi vurur, onu başa düşdüyünü, niyə belə olduğunu aydınlaşdırmağa çalışır ki, yəni, mən sizi anlayıram, başa düşürəm ki, yəni, bu mən də olsam belə yerdim və sərdə ona empatiya hissi yaratmağa çalışır ki, vəziyyəti stabilləşdirə bilsin. Ona görə də cavabımız ən doğru olan D variantındadır. Əgər də nəzər yetirək, müəllim bu məsələni həm də həmin dəqiqə pedagoji şuraya çıxardır və müzakirəni tələb edir. Yox, birincisi pedagoji şuraya çıxarılmamalıdır. Pedagoji şura məsələsi belə deyək də, lazım gəldikdə istifadə olunur, amma sırf valideynin belə şikayətinə görə düşünürəm ki, pedagoji şuranın keçirilməsi də uyğun deyil. Yediyə baxaq. Müəllim şagirdlərə vaxtlarını səmərəli idarə etməyi öyrətmək üçün hər gün gündəlik rejimlərini hazırlamağa daha sonra bu rejimlərə riayət edib etməmələrini müzakirə etməyə sövq edir. Tapşırıq haqqında hansı fikir yanlışdır? Bizdən nəyi tələb edir burada? Bizdən tələb edildiyi odur ki, şagirddən demək ki, burada şagirdlərə vaxtını səmərəli idarə etməyi öyrətmək üçün hər gün gündəlik rejimlərini hazırlamağa, daha sonra bu rejimə riayət edib etməmələrini müzakirə etməyə sövq edir. Tapşırıq haqqında hansı fikir yanlışdır? Bizdən yanlışı soruşur. Tapşırıq şagirdə metakognitiv bilini formalaşdırır. Çünki şagirdin özünün vaxtını düzgün idarə eləməsi, mən bunu bu vaxta qədər eləməliyəm, bunu, yəni planlama bacarığı olması metakognitiv biliyə uyğundur, doğrudur. Tapşırıq şagirdin tənqidi düşüncəsini inkişaf elətdirir. Təbii ki, metakognitiv bilik inkişaf eləyəndə bura biz tənqid təfəkkürü əlavə edə bilərik. Çünki tənqid təfəkkürünün inkişaf elətdirilməsi şagirdin özünü tanıması, özünün belə deyək də, zəif güc tərəflərini bilməsidir. Özünü planlama, özünün işini planlama və s. özünə məxsus şəkildə olduğuna görə tənqid düşünmədir. Vaxtın səmərəli idarə edilməsi bacarığını formalaşdırmağa xidmət edir. Bu var zaten, elə adı da onun üzərində, bir situasiya bunun üzərində qurulubdur. Mənim şagird özünün qiymətlənmə bacarığını formalaşdırır. Bu olar, çünki şagirdin öz vaxtını düzgün dəyərləndirməsi, öz vaxtına uyğun olaraq işini planlaması, özünün zəif güclü tərəfini ortaya çıxardıb ki, mən bunu çox vaxt edirəm, çox vaxt ayırım, az vaxt edirəm, az vaxt ayırım və s. Bu da olar. Tapşırıq şagirdin yaradı təfəkkürünü inkişaf etdirmək xidmət edir. Bu fikir düzgün fikir deyil. Düzgün fikir deyil, bu yanlış fikir olacaq. Demək ki, cavabımız da qalacaq burada. E variantı tənqid düşüncəni inkişaf elətdirir, amma yaradı düşüncəni deyil. 8-ci suala nəzər yetirək. 8-də deyir, hansı fəaliyyət effektiv müəllim-şagird münasibətlərinin yaranmasına mane ola bilər? Sual belədir. Sualda görək nədən danışılır? Hansı məqamı burada vurğulayacaq biz?
Demək ki, şagirdin uğursuzluqlarını qeyd edərkən onun həlli yollarını göstərmək mane olmaz bu, köməkli eləyər. Digərlərinə vəsləndirmək üçün nəticələri yüksək olan şagirdə hər zaman sinifə nümunə göstərmək. Hə, burada yadınızda saxlayın ki, heç bir halda şagirdi digər şagirdlərə nümunə göstərmək olmaz. Bu, şagirdlər arasında həm münasibət pozuntusuna və daha sonra bullying halına gətirib çıxarda bilər. Yəni, qısacası, müqayisə söhbəti olmamalıdır. Yəni, sinifdə şagirdlər müqayisə edə bilərsiniz, özlərinin köhnə vəziyyətlərlə müqayisə edə bilərsiniz. Məsəl üçün, sən əvvəl belə idin, indi beləsən, amma digər şagirdlərlə müqayisə qəbul edilməzdir, düzgün deyil. C variantı şagirdlərə ünsiyyət zamanı onların mənfi cəhətləri ilə yanaşı müsbət tərəfləri barədə də söhbətlər aparmaq olar. Burada problem yoxdur. Şagirdin problemləri ilə maraqlanmaq olar, psixoloji dəstək göstərmək. Təbii ki, aydındır, bu heç də problemli deyil. Sinifdə yarana biləcək hər hansı bir bullyingin qarşısını almaq üçün qabaqlayıcı tədbirlər təşkil etmək. Biz bilirik ki, bullyingin müəyyənləşdirilməsi və onun qarşısını alma strategiyaları var. Qarşısını alma strategiyası üçün, məsəl üçün, mənəvi dəyərlər formalaşdıra bilərsiniz. Onlarda emosional düşüncəni inkişaf etdirə bilərsiniz. Buzqıranlar vasitəsilə bir-birlərini tanımasını və s. 8-ci sualımızın cavabı olacaq burada. B variantı müqayisə olmaz. Cavabı B işarələyirəm. 9. Hansı tapşırıq açıq tiplidir? Açıq tipli suallar və ya tapşırıqlar biz bilirik ki, konkret cavabı olmur. Konkret cavabı olan suallar qapalı suallar hesab olunurlar. Konkret bir fikir ortaya çıxırsa, mən və o sualın cavabını ehtimal edə bilirəmsə, bu sual açıq tipli yox, qapalı tipli olur. Amma əgər verilən sual, cavab şəxsi hisslərə əsaslanırsa, şəxsi düşüncələrə, hər kəsin öz yanaşmasını ortaya qoymasına imkan yaradırsa, bu sual açıq sual olar. Nəzər yetirək, poemanın əsas ideyasını müəyyənləşdirin. İllaki bir poemanın bir ideyası var və mən ehtimal edə bilirəm ki, bu əsər, məsələn, Anamın kitabı əsərinin əsas ideyası, tutaq ki, belə deyək də, milli birlik ki, milli birlik ideyasıdır. Mən sualı verəndə bilirəm ki, şagird bu cavabı verə bilər. Bu, ona görə də qapalı sualdır. Əsərdəki obrazların xüsusiyyətlərini müəyyənləşdirir. Zaten bəllidir bu da. Məsələn, Rüstəm bəy inteligentdir, Rus meyillidir, Mirzə Məhəmməd Əli məsələn, İran meyillidir, Səməd Fahid məsələn, Osmanlı meyillidir və s. Ödüz kimi müəyyənləşdirə bilirəm. Bu, çox sadədir və açıq sualdır. Deyə baxıram, cümləni səntəb təhlil edin və cümlə üzvlərinin ifadə vasitəsini söyləyin. Aydın məsələdir, bu qapalı sualdır. Niyə gedirsə qapalı tapşırıqdır? Çünki bu konkretdir. Ədibin yaradıcılığının əsas xüsusiyyətlərini söyləyin. Məsələn, Nizami Gəncəvi, məsəl üçün, qədim dövr Azərbaycan ədəbiyyatının nümayəndəsidir. Onun yaradıcılığında epik və lirik növlər var. Konkretdir. CSR-ın baş qəhrəmanına münasibət bildirin. Kimisi, məsəl üçün, Cahandar ağa obrazını yüksək dəyərləndirir. Kimisi Cahandar ağa obrazını yüksək dəyərləndirmir və onun bu hərəkətinin qəbul olunmaz olduğunu belə deyək də, düşünür. Təbii ki, burada da məsələ ondan ibarətdir ki, hərənin yanaşması fərqlidir, hamı eyni cavabı vermir. Ona görə də mən təxmin edə bilmirəm bəri başdan. Ona görə də bu C variantındakı sual və ya tapşırıq məhz açıq tipli tapşırıqdır. Sonuncu, 10-cu suala diqqət eləyək. Cəlil Məhəmməd Quluzadənin Poş Qutusu əsərində Novruzəli obrazını təsvir etməklə müəllif nəyi demək istəyibdi? Tapşırıq idrak taksonomiyasının hansı mərhələsinə uyğun gəlir? Əvvəla bunu yadınızda saxlayın ki, burada biz nə var? Müəllif bu obrazı yaradıb. Müəllif burada fikir çatdırıb. Və unutmayın ki, belə bir şey deyək də, biz bəzən deyirik ki, başqasının mövqeyini müəyyənləşdirmək, yəni müəllifin öz yaratdığı obrazına qarşı mövqeyini müəyyənləşdirmək. Məsəl üçün, Əli Kərim Qaytanla Borcu şeirində övlada qarşı, nə bilim, anaya qarşı öz münasibətini, öz mövqeyini ortaya qoyubdur və biz də onu əsəri oxuyuruq, müəyyənləşdiririk ki, hə, demək ki, bu müəllif belə yanaşıbdır. Burada da məhz müəllif nəyi demək istəyir Novruzəli obrazını yaratmaqla biz onun mövqeyini müəyyənləşdiririk. Mövqeyini müəyyənləşdirmək fəaliyyəti isə dəyərləndirmə deyil, nədir? Təhlil etməlidir. Bu qarışdırılır, buna diqqət edin, onu bir yerə qeyd edin. Bu qədər, hörmətli müəllimlər, ümid edirəm ki, işinizə yaradı. Biraz uzun danışdım, amma ətraflı danışmağa çalışdım ki, hər kəsə faydalı olsun. Təşəkkür edirəm, növbəti sınaqlarda görüşənə bilir. Sağ olun.